now, yeah. Make all the demons quiet, yeah. We were built to thrive, yeah. I think that we've all had enough. What keeps you up at night, yeah. Make all the demons quiet, yeah. Tamam ya, salam dostlar, sabahınız hayırlı olsun. Sabahınız hayırlı olsun diyorum çünkü bu videonun seher çekirem. Bugün saat 06.00, 15 sentyabrdı. Söz verdiğimiz kimi 15 sentyabr Ludu Universitet bir gün vlogu çekirik. Üniversitede günümüz necə keçir? Çok standart keçir aslında ama bazardığım kadar sizin fərqliliyi eləyəcəm Lənkəranı. Yollarda üniversiteye gidiyor, size maraqlı şekilde göstereceğim. Orada hatırlarımız var, maraqlı insanlarla sizi tanış eləməyə çalışacağım. Ümid edirəm ki alınacak. İnanıram ki videonun sözünü maraqlı eləyə biləcəm. İndi oyanmışam, 5.55'e qurmuşdum saati. Duran kimi kameranı götürdüm əlimə və sizinlə üz-üzə qalmağa başladım. Bildiyiniz kimi mən Lənkəran Dövlət Universitetində oxuyuram, 5-ci kurs tələbəsiyəm, Riyaziyyat İnformatika müəllimliyi üzrə təhsil alıram. Bu il son kursam, 2016-cı ildən 2-li ixtisaslar 5 ildir, bilmirəm bilirsiniz ya yox, mən dedim yenə də. Son kursam və səhər smeniyəm, 9-un yarısı dərslər başlayır, gedək görək nə olacaq. Birazdan əl-üzümü yuyacağım, dişlərimi fırçalayacağım və yeməklərimi hazırlamağı da göstərəcəm. Sizə səhər yeməyimdə nə yiyirəm və universitet hansı yeməkləri götürürəm. Geyimlərimi də göstərəcəm. Çox maraqlı bir video olacaq həddindən artıq. Odur ki, heç ötürmədən izləməyinizi məsləhət görürəm. Keçdi video. Gözlər kadra yerləşir. Maşallah. Səhər yeməyimiz dostlar, burada 5 yumurta var, üstünə biraz ketçup vuracağım. Əslində pankek yiyirdim, sadəcə evdə ləvazimat qalmamışdı, yadımdan çıxmışdı nə olmaq. Odur ki, 5 yumurta ilə bugün idarə eləyəcəyik. Bunu əridəndən sonra keçirik yola. Sumkamızı yığdıq dostlar, burada 2 pors əsas yeməyimiz var. 150 qram makaron, 150 qram düyü və 200 qram ət. Yanında salatımız var, bir qaqaşıq və burada testosteron var. Anamızın əllərindən öpürük, səhər yeməkləri hazırlamağa kömək elədi. İndi isə gedirik yolumuza. Yeməkdən sonra uşaqlar, burada testosteron hormonu var. Bundan bir 5 damcı atacaq ağzımıza. A few moments later. 2000 years later. Ağa. Ha. İndi isə dostlar, kameramızı da götürürük, gedirik yola. Take all the pressure like I'm acing this test. Oh, tear it up like I'm Jason. I
see the world like it's ready for the taking. Mən Astara'da yaşadığımız dostum Versetti Lənkəranda doğru avtobusla gedəcəyik indi. Papadan xahiş elədik bizi avtobusa qədər aparır. Sağ olsun. Oradan avtobusa minib gedirik Lənkərana. Dostlar, uzun əziyyətlərin sonunda gəlib çata bildik Lənkərana. Lənkəran bazarında gəlib özümüzə bir su alacaq. Oradan sonra yol alırıq universitetə. Suyumuzu aldıq, 2 litr. İnanmıram bəs eləsin, amma lazım olsa yenə alarıq. Bir 3-4 dəqiqəli yerimə məsafəmiz var universitetə qədər. Yeriyirik. If I got time, I'm deadly. Never caught off guard, no, I'm always ready. I got a hand real steady. Look me in the eye and you'll see no hezzy. About to get real messy. I'll put you in a grid 6 feet like Kenny. Gəlmiş universitetin qabağına, biraz izdiham var birinci gündə. İndi çəkib göstərirəm sizə. Həm universitetin xarici görüntü görmüş olar. Universitetimiz bu formadadır. 5 mərtəbə balaca, xudmani, əlverişli bir universitetdir. Bu arada videonu gimbalsız çəkirəm, yəni prosto əllə çəkirəm. Ümid edirəm ki, stabilizasiyada bir problem yoxdur. Hələ bu azdır, bizim qəbul olduğumuz vaxtda daha çox idi uşaqlar. Biz qocalmışıq ucaq. Belə. Arxamda gördüyümüz Lənkəran Dövlət Universitetinin girişidir. Biri xanımlar salan yataqxanadır, digərisi universitetin girişi bitişikdir bəli. Yarısı yataqxanadır, yarısı isə universitet. Arxamda gördüyünüz bizdə birinci kurs uşaqlardır formada. Bir neçə fərə artıq gəlib soruşur ki, çəkilişə gəlibsən, hansı kanaldır, nədir, nədir. Amma bilmirlər ki, YouTube çəkilişidir, indi universitetin arxasını göstərəcəm. Bu formada da ağaclar var burada, belə bir Lənkəran Dövlət Universiteti yazılışı var orada. Bilmem, ağaclar örtüb qabağını. Həndi meyid əlinə cəlbirib deyəsən. Kiçik bir stadion var, amma təəssüflər olsun ki, hələ normal girib bir oyun oynaya bilməmişik. 5 ildir, hələ ki bir meydançıda normal bir şey görməmişik. Arka bu formada, orada da müəllimlərin maşın saxladığı yerdir. Özətləsək bu formada. Arxada danışıqlar gedir, prorektordur, dekandır, riyaziyyat, təbiət elmləri üzrə dekan. 4-5 illik heç xoşbəxtçiliklə keçməyəcək bir həyata zarafat edirəm. Hər şey elm və təhsildən keçir, oxumaq lazımdır. Keçin birinci kurslar, keçin. Həyatınızda ilk uğurlu addımları atırsınız. Əziz və dəyərli gələcəyin professorları, müəllimləri. Birinci dərsimiz qutardı, uşaqlar gedirik yeməyə. Şey bufetdə bir yer tapaq özümüzə. Birinci yemək düyü, yanında salat, yüngül varı, nahar yeməyi, saat neçədir? Neçədir saat? 11-ə işləyir 12 dəqiqə, ikinci yeməyə yürüyük. İlk dərs günü, ilk qaybımızı da aldıq. Eyb yox, biraz yüngül gecikmə oldu. Bərpə eləyərik bunu, ciddi problem deyil. Oturmuş qəyyətdə təmiz hava alırıq. Bu, yaxından Lənkəran Dövlətinin görüntüsü. Mən bu formada görünürəm, burada həyatı. Müəllimlər gəlib keçir, danışa bilirəm. Yavaş-yavaş çıxacaq aşağı, biraz universitetin içini göstərəcəm. Sonra çıxacaq, magistr hazırlığı ilə gəlib danışıb olayam. O da bura yaxındır. Artıq hazırlaşmaq vaxtı çatıb, universitetdən sonra fikrim var, magistrə verim.
Tostalin'de burada bir kafe var, şirinler oraya gidiyor. Orada samimi bir bibi var. Uzun müddet tanıyor birbirimizi. Ben de çok istiyorum, ben de onu çok istiyorum. Hakikaten çok ürek açık bir insandım. Gidiyor onunla görüşmeye. Gitti. Ürəyim, canım deyərim, sənə yaxşı yollar. Həyatda həmişə uğur gətirsin. Həmişə şansın ayaq üstə qalsın. Gözəl günlər, gözəl xoşbəxtlik arzulayıram. Həpirəm sanacağım. Bibi'yle çoktan tanıştım. Beşler ilk kurslarından burada Şirinler'de adlı bir restoran var. Orada Bibi işleyir. Çok samimi insandı. Demek ki Lençan'da tanıdığım en samimi insanlardan biridir. Allah sana canımı sağlasın. Vloguma sana da koyayım Lençan'dan hatıralar. Üniversitet vlogu. Yürek sözlerimi de buradan izleyicilerimize. Sağ olun. Benim uşağıma yardım edin. Kanala abone olun. Abone olun kanallara. Hemşe onun... Dəstəliyin ki, yaxşı illərdə səsi gəlsin. Sağ ol, Allah razı olsun. Oradan çıxdıq da sən gedirik magistri danışmağa. Görək magistri hazırlığı nədir, nə deyil, necə başa gəlir. Rejimimizlə uyğunlaşsa yazılacaq. Prestij Ester, Lənkəranda bir tədris mərkəzi var orada. İndi çatıram ora. İçəridə kadr qoymayacağım, ehtiyac yoxdur. Çıxışda nə olub, bitdiyini sizə deyəcəm. İzləmədə qalın. Çıxdıq, magistr hazırlığına da yazıldıq, indidən uğurlar arzulaya bilərsiniz. 3 fənn oldu, rus dili, informatika və məntiq. 3-ü birlikdə indirimdə idi, 75 manat oldu. Təhsilimi orada davam edəcəm, inşallah yaxşı nəticə əldə edərik. Hər birimizdən xoş sözləri gözləyirəm kommentariyada. İndi astadayım, evə doğru gedirəm. Gedək bir yemək yiyək, sonra bir idman basarıq. Dostlar, gəlib çıxdıq evə. Əslində, belə tez planlaşdırmamışdım mən, çünki qıda 2 pors götürmüşdüm. Bir dənə qayıb aldığıma görə qalmağı mənasız gördüm. Mən də bütün demək var, maraqlı kadrları çəkdim artıq. İndi isə gəlmiş evə, ikinci pors yeməyimizi yiyək, 1-2 dəqiqə söhbət eləyək sizlə. Açıqı magistr kursuna yazılanda biraz tərəddüd elədim, çünki rejimim çox çətin olacaq günüm həqiqətən. Səhər universitet, sonra magistr hazırlığı, sonra idman. Amma biz bəhanələrlə işləmirik. Hər bir çətinliyin sonunda bizi yaxşılıqlar gözləyir. Odur ki, heç dayanmadan, həvəsdən düşmədən davam eləyəcək. Bunu sizə də məsələt görəm. Məcəl qarşımıza hər hansısa bir çətinlik çıxanda əl çəkmək, davam eləməmək fikir ağlınıza gəlsə, qətiyyən bu fikirə uymayın. Çünki bu sizi sadəcə və sadəcə geriyə aparacaq fikirli. Yəni, bunu sizə bölüşmək istədim, ağlımdakı fikrimə. İdmanımızı elədik dostlar, indi gəlmiş evimizə. Burada özümüzə yemək pişirəcəyik. Nə yiyəcəm deyə soruşa bilərsiniz. Axşam 150 qram düyü pişirəcəm indi hal-hazırda idmandan sonra. Yanında 150 qram toyuq əti və zeytunlu salat yiyəcəyik. Çoban salatı fasan bir şey yiyəcəm. Pomidor, xiyar qarışıq, kələm də qatacam içinə. Videonu əgər bura qədər izlədirsə, deməli video sizin üçün maraqlı olub. Maraqlı olacağına qarantiya vermişdim əvvəldə. Mən də çox sevinərəm ki, siz videolarımı maraqlı izləyəsiniz. Belə vlog tipli videoların davamını istəyirsinizsə, sadəcə kanalıma abunə olun və videolarımı like eləməyi unutmayın. Hər birimiz sevilirsiniz. Sonda ənənəvi olaraq idman edin, sağlam olun.